Azər müəllimi dəstəkləyirəm və ümid edirəm ki, bu seçkilərdə qalib gələcək və mən bütün seçkilərin Azər müəllimi dəstək olmağa çağırıram. Azər müəllimi gələcək işlərində uğurlar arzulayırıq. Bütün idmançılardan və idman sevərlərdən Azər müəllimi dəstək olmanı xahiş edirik. Biz də Azər müəllimi dəstəkləyirik, seçkilərdən uğurlar arzulayırıq. Mən də öz növbəmdə Azər müəllimi uğurlar diləyirəm. İnşallah seçkilər və seçkiləndən sonra fərqli işlərlə bizi sevindirər. Mən şəxsən tanıdığım üçün Azər müəllimə mən tanıyanlardan Azər müəllimə səs verməyə çalışıram. Bu seçkilər müstəvisində yeni bir yeni prizmadan baxışlı, çünki seçkilərlə ilin 365 günü 24 saat görüş, təbii ki, hər adam bacaracağı bir işdir. Bu baxımdan inandırıcı bir hal yaranır ki, doğrudan da Azər müəllim öz işini layiqincə görməyə çalışan bir adamdır. Şəxsi tanışdığım yox idi və tanış olduğum necə bir insan olduğunu ilk baxışdan hiss elədim. Bütün 15 saniyə məni tanıyan qohumlardan, dostlardan, tanışlardan Azər müəllimə səs verməyini xahiş edirəm. Bütün seçkilərə yəni səs verirəm ki, burada gəlsinlər, Azər müəllimə səs versinlər. Yəni bundan əminəm ki, inşallah Azər müəllim sizin həmişə yanınızda olacaq, mən sizə dəstək olacaq. Mən bütün seçkiləri, seçkilərdə fəal iştirak etməyə çağırıram. Azər müəllimə səs verməyi sizə tövsiyə edirəm. Səs verin, bu 5 ildə görəcəksiniz ki, Azər müəllim sizə nə qədər dəstək olub. Fevralda Azər müəllimə dəstəyimizi istəyirəm. Tək bizim istədiyimiz deputat olmayacağımız üçün sizin də istədiyiniz deputat olacaq inşallah. Mən də 9 fevral növbədən şəhərli parlament seçkilərində Azər Qulyeyevə dəstək olmağı tövsiyə edirəm. Gənclərə dəstək olun, bütün məntəqələrə, bütün seçkilər səsləyirəm ki, səs versinlər və gənclərin arxasında dursunlar.